Rusiyanın Ukraynaya hərbi müdaxiləsinin ikinci həftəsində ABŞ Moskvadan artan təhdidlər fonunda Avropa səmasının təhlükəsizliyini gücləndirmək əzmini nümayiş etdirir. ABŞ dünyanın silah bazarlarında və beynəlxalq hərb meydanında məşhur olan Patriot hava hücumundan müdafiə sistemlərinin iki batareyasını Polşaya yerləşdirmək barədə qərar qəbul edib. Patriot ballistik raketlərə, qanadlı raketlərə və qırıcılara qarşı bütün hündürlükdə istənilən hava şəraitində duruş gətirmək potensialında olan hava hücumundan müdafiə sistemidir. Birləşmiş Ştatların hava hücumundan müdafiə qüvvələrinin onurğa sütunu hesab olunan olan Patriot 1991-ci ildə Körfəz müharibəsi zamanı məşhurluq qazanıb. İndi Patriotların yeni partiyasının Polşada yerləşdirilməsi Ukrayna Prezidenti Volodimir Zelenskinin NATO-ya çağırışları fonunda baş verir. Zelenski qınaq qarışıq xahişlərlə israr edir ki, NATO Ukrayna səmasını Rusiya üçün bağlamalıdır. Əgər bu boş verərsə, NATO-nun hava hücumundan müdafiə kompleksləri Ukrayna səmasına soxulan Rusiya qırıcılarını, raketlərini vurar. NATO isə soyuqqanlı yanaşır, bu riski getmir, çünki onun atəş açdığı məkan Rusiyanın hədəfinə çevrilər. Deməli, NATO özünün zenit raket komplekslərinin Rusiya raketlərinə qarşı immunitetinə şübhə ilə yanaşır və bu normaldır. Ona görə özünü də bu səbəbdən münaqişənin tərəfinə çevirmir. Ukraynadakı müharibənin alovlarının Avropaya keçməsi riski isə yüksək olaraq qalmaqdadır. Əgər qığılcım Avropaya sıçrasa, o zaman NATO da münaqişə tərəfi olacaq və müharibə yeni fazaya keçəcək. Digər tərəfdən NATO ondan da ehtiyat edir ki, Rusiya cari situasiyada da Avropa məkanına zərbələr endirər, bu baxımdan Avropadakı Patriot raketlərinin sayını artırır. Patriot dünyanın 18 ölkəsində qərar tutur, bu ölkələrdən bir neçəsi Avropa coğrafiyasındadır, ancaq hərbidə belə təcrübə də mövcuddur ki, hava hücumundan müdafiə sistemlərinin radarları hədəfi bəzən gec aşkarlayır. Bu zaman isə artıq necə deyərlər, işdən keçmiş olur. Patriot özünün reputasiyası üçün zərər olan belə təcrübəni yaşayıb, məsələn, Yəməndəki Husi qruplaşması Səudiyyə Ərəbistanını raket ateşinə tutarkən. Ancaq bu halları analogsuz silahlar üçün də xarakterik ola bilər. Hər bir silah mütləq müdafiə təmin etməyə bilər. Ancaq patriotların sayının artması Rusiyanı Avropaya hücumlardan çəkindirən faktor rolunu oynayır.